Azərbaycan estradasının tanınmış siması, bəstəkar ifaçı eyni zamanda da aparıcı Rəhim Rəhimli dünyasını dəyişib. Bugün mərhumun vida mərasimi keçilib və cənazəsi Bülbülə qəbristanlığında dəfn edilib. Vida mərasimində mərhumun ailə üzvləri ilə yanaşı sənət dostları da iştirak ediblər. Dedimizsə, bu sağ ayağında mil var idi, çox gəzmək olmazdı, mən bunu bilirəm, çox gəzmişi, şişmiş. Hə, mən, yəni, çox olub da mənlə, yəni bizdə çox qalıb, yəni, həm də Rozi xanım can amanətdir, gələb baxasınız da, insan baxmasa, bəli özü ürəkdir də, bilirsiniz ki, ürək nəcəl bir şeydir. Allah rəhmətdir, düzdür, Allahdan gəlmiş, Allaha götürəcəm mələhəm. Yəni bizim nəsildə də ikinci yeri bir adam yoxdur, onun kimi iman, yəni böyüksü yeri bilən, qohum canlı olan, inan Allaha, bir əmimdir qohum canlı bilən, bir də bu Rəhim xalam oğlu, çox qohum canlı idi, məsələn, zəng vururdu, bəzən adam yox, gəl bizə, gəl görüm səni, yəni çox mehriban insan olub həyatda, indi bilməm siz necə tanımışsınız, ya mən evinin içi olmuşam, ha, yəni necə deyim, yəni əgər bir nəfər isə Rəhim xətrimə deyib yalan deyə, çünki Rəhim elə bir adam da öldü. Hətta bəzən xətrinə deyərdi, deyərdi, əyib yox, bilmədi, daha edəməz, bu cür adam idi. Mən hələ görmədim ki, Rəhim, bir də ki, yəni pul, zat, heç kimin arası yox idi. Deyirdim, Rəhim, bəs filan deyir də ki, pul, xalı olub bu dünyada qalardı da, adama deyir, hörmət qalar, böyüksüyə hörmət, yəni həm ki, oturardı, mənə məsləhət edərdi. Deyir, bu cür hörmət elə, filan. Yəni, əmmi çoxdur, mən dana bilmərəm, onun yaxşılığını mən dana bilmərəm. Yəni, yenə də deyirəm, atam dünyasını tez yaşayır, valideynlərim, o mənə yəni, atalıq edib, bilib simasın. Yəni, necə eləyim, nə eləyim, dedi ki, xala olur, sən elə eləyəcəm, sən deməyəsən, hani, necə oldu, necə eləyim, nə eləyim deməyəcəm, elə də elədi. Çox heyf, Allah rəhmət eləsin. Azərbaycan musiqisinin güclü sənətkarlarından biriydi. Mənim həyat və musiqi fəaliyyətimdə böyük rolü olubdu. Böyük səhnələr bölüşmüşük, proyektlərimiz olub. İki ay öncə görmüşəm. O da yeni mahnımı yazanda görmüşdüm bir yerdə. Bir iki dəqiqəli söhbət elədik. Məlumatım, yəni qulaq şahidə eşitmişdim, amma son üzərə görəndə sınıxmışdı. Yəni, hiss olunurdu ki, salonunda problem var. Amma daha mən soruşmadım ki, nədir, nə deyil. Belə, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Rəhim Rəhimli çox istedadlı bir insandır, həqiqətən də. Allah ailəsinə səbir versin. Nə bilim, o qədər mehriban insan idi ki, o qədər pozitiv insan idi ki. Yəni, mən bir gənc ifaçı olaraq, yəni iki dəfə onunla səmimi münasibətimiz yarananda, mən onda başa düşdüm ki, adam həqiqətən də musiqi dolu insandır və belə kənardan göründüyü kimi deyil, daha ötəsidir. Rəhimlə bizim aramızdan tez ayrıldı. Allah rəhmət eləsin. Düzdür, müsahibələrimin birində girəylənmişdim ki, niyə yoxsan Rəhim? Niyə axı, axı sən lazımsan bu səhnəyə? Bu dəqiqə sənin ortadan yox olmağın heç də vaxtı deyil. Heç demə adam yəqin ki, içində çəkirmiş ağrılarını, acılarını. Gec də olsa üzr istəyirəm Rəhim səndən. Mən bilməzdim belə, düzdür, tez-tez telefon əlaqələrimiz olmasa da, amma ara sıra danışırdıq, soruşurdu məndən nə yeniliklərim var, dayanma, çalış, həmişə məsləhətlərim verirdi mənə. Allah rəhmət eləsin, nə bilim, elə bir insan bu dəqiqə aramızdan heç gediləsi insan deyildi. Musiqi dolu insan idi, həyat dolu insan idi. Həmişə pozitiv yanaşırdı, mənim özümə o qədər dəstək olurdu ki, o qədər mənəvi dəstək aşılırdı ki mənə, yığırdı tez-tez, Əhmədcan, dayanma, yeni mahnılar,
Bəs canan mahnısı çıxdı, qutardı, bəs yenə də gətir ardını. Deyirdim Rəhim, o biraz yəni vaxt zaman istəyir. Deyirdi dayanma, boş dayanma. Nə bilim, mən deyərdim ki, show biznesdə yeganə tanıdığım bir insan idi ki, heç bir ürəyində zərrə qədər də olsa paxıllığı yox idi. Kiməsə qarşı kinliliyi yox idi. Hamı ilə səmimi, hiç belə baxırdın ki, çox səmimi insan idi. O başqaları kimi süni şəkildə özünü göstərsin, danışsın yalanla. Onda o şey yox idi. Allah ailəsinə səbir versin, nə bilim. Onu bilirəm ki, Rəhim, sən bu dünyadan ayrıldın, amma sənin yaratdıqların mütləqdir ki, yaşayacaq. Biz sənət dostları, mən şəxsən öz adıma danışıram ki, çalışacaq ki, hər zaman sənin yaratdıqların daima yaşasın. Yayda danışdım oyla, biraz əlaqələrimiz oldu. Soruşdu, hal-əhval tutdu, neymişsiniz, necəsiniz, nə iş görsən. Tövsiyə eləyirdi hələ duetləri, qoyqarağa sol oyla işlə günə biraz. Çünki potensial görürdü məndə və böyle bir məktəb qoydu, getdi, əfsuslar olsun. Onun hələ ikən gedməyini heç kim gözləmirdi, amma ölüm yaşa baxmır. Və buradan onun bütün ailəsinə və sevənlərinə başsağlıq diləyirəm. Allah rəhmət eləsin. Allah qəni-qəni rəhmət eləsin. Elə siz müsahibə almaq istədiyiniz an gördünüz, alqışladılar nə qədər insanlar. Rəhim Rəhimli sözün əsl mənasında Azərbaycan şov biznesini yaradan kişi müğənnisi idi və bildiyiniz ulduzuydu. Heç bir zaman onun mikrofonundan əlində səhnədə oxuduğunu görməzsiniz. Həmişə rəqqasiyələrlə, şovsuyla və onu söyləyim ki, bütün verilişlər ən çox ona niyə müraciət edirdi? Həm Rəhimlə hər kəs dostuydu, həm də onun ayağı çox düşərli idi. Bugün isə hər kəs onun dəfninə yığışıb, doğrudan da çox çətindir. Allah qəni-qəni rəhmət eləsin, Allah doğmalarına səbir versin. Təbibdən aldığımız məlumata görə tanınmış sənətçi kəskin ağciyər və ürək çatışmazlığından dünyasını dəyişib. Gecə saatlarında qəflətən halının pisləşməsi səbəbindən təbibin tabelindəki Bakı şəhər təcili və təxirə salınmaz tibbi yardım stansiyasına bununla bağlı çağırış daxil olub. Qeyd edək ki, əslən Ağdamlı olan bəstəkar müğənni 28 dekabr 1976-cı ildə anadan olub. Allah rəhmət eləsin, məkanı cənnət olsun. Banu Çiçək Hüseynli, Müqabil Bəbirxanov, Səs TV.